Minerallaş xəritələrinin Azərbaycana təhvil verilməsi siyasi və diplomatik qələbədir və inanırıq ki, bunun nəticəsində böyük qaydış sürətlənəcək. Bunu reallaxtıxlamasında ATƏT-in parlamentlərarası sessiyasına qatılmaq üçün Viyana'ya yola düşən millət vəkili Azay Quliyev deyib. Heç şübhəsiz ki, bu ilk növbədə e, çoxlu sayda, yəni minlərlə e, Azərbaycan sakinini, Azərbaycan vətəndaşının həyatının xilas olunmasına gətirib çıxaracaq. Yəni həmin ərazilərin miyadlardan təmizlənməsi o deməkdir ki, bu ərazidə təhlükəsiz olacaq və Azərbaycan vətəndaşları, o cümlədən mülki və hərbi vətəndaşlarımız necə deyirlər, minyaya patlamaq təhlükəsindən, miniyaya düşüb həyatlarını itirmək təhlükəsindən qurtulacaqlar. Bu baxımdan isə beləyəm ki, bunun çox böyük əhəmiyyəti vardır və digər bir tərəfdə əlbəttə bu Azərbaycanın e, böyük bir diplomatik uğurudur. Çünki burada Azərbaycan doğrudan da Ə, çox böyük bir geosiyasi gücə malik olduğunu bir də nümayiş etdirdi. Bugünkü xəritənin alınması birbaşa Rusiya'nın vasitəçiliyi, ə, deməli, nəticəsində həyata keçirilmişdi. Bu o deməkdir ki, Azərbaycan həm Rusiya ilə çox etibarlı bir tərəfdaşdır. Bu həm də Azərbaycanın doğrudan da apardığı çox dəqiq, doğru ə, siyasətin nəticəsidir, göstəricisidir. Bu baxımdan bu onun çox böyük diplomatik və siyasi əhəmiyyəti vardır. Vəcəbən bu Azərbaycan prezidenti cənab İlham Əliyevin nə qədər böyük nüfuza malik olduğunu bir daha göstərir və bir də onu göstərir ki, Azərbaycan doğrudan da 44 illik vətən mübarisində əldə etdiyi pallıq qələbədən sonra sözün əsl mənasında, demənlər, regionun aparıcı dövləti də çevrilibdir. Bu cür gündə baş verən hadisələrə bir hava vasitə təsir etmə imkanı var və Azərbaycanın mövqeyi ilə Azərbaycanın deməli yanaşması ilə Azərbaycanın sözü ilə äh e, aparıcı güc mərkəzləri razılaşır, ona etimad edir. Bu baxımdan mən məsələ edirəm çox bunun böyük qiyməti var. Bunun həm də mühüm bir əhəmiyyət onunla ibarətdir ki, bu cür jestlər bu gün humanitar, deməli fəaliyyət, bu cür humanitar layihələrin həyata keçirilməsi Ermənistan və Azərbaycan arasında qarşılıqlı inam və etimadı da artırır, gücləndirir və ümid edirik ki, bu cür deməli mübadilələr gələcəkdə imkan verəcək ki, nəhayət deməli Ermənistan və Azərbaycan arasında münasibətlərin normalaşması istiqamətində daha ciddi addımlar atılsın. Mən isə verirəm ki, bugünkü hadisənin həm də gələcəkdə mümkün ola biləcək bu sazişin imzalanması üçün atılmış bir addım kimi də qiymətləndirilməlidir. Bütövlükdə əlbəttə Bu hadisəni bugünkü xəritələrin alınması və onun müqabilində saxlanılan Ermənlərin Ermənsiyə qaytarılması ilə bağlı ə, baş verilmiş hadisə isə görəyim ki, birbaşa Azərbaycanın milli maraqlarına uyğundur. Azərbaycanın diplomatik və siyasi uğurudur və birbaşa təbii ki, ə, cənab ə, prezidentin ali başkomandanının prosesi birbaşa nəzarətdə saxladığını və Azərbaycanın mənafiələrinə uyğun şəkildə Bu prosesi irəli apardığını və qarşısına qoyduğu məqsədə addım-addım nail olduğunu bir daha göstərir. Mən əminəm ki, bu hadisə Azərbaycanın məcbur köçkünlərinin tezliklə öz yurdubalarına qayıtmasına çox böyük bir təşviq verəcək və həmin ərazilər minalardan tezliklə azad edildikdən sonra tam şəkildə bərpa edilərək öz sahiblərinə təhvil veriləcəkdir.